Salam dəyərlilər, əmlakaz kanalının izləyiciləri. Bu gün yeni bir satış videomuzla qarşınızdayıq. Bu gün sizə təqdim edəcəyimiz ev çox təcili olaraq satışa çıxarılıb və qiymətində də endirim edilibdi. E, e, Heyət evi Binəqədi qəsəbəsi, hərbi komissarlığın yaxınlığında yerləşir. Evin giriş darvazasını görürsüz. Daxil olaq həyətə və həm evin həyətə, həm də özü ilə sizi daha yaxından tanış edək. Hazırda evin həyət hissəsindəyik. Qeyd edək ki, ev 4 sot torpaq ərazisində tikilibdi. Yəni geniş bir həyətə sahibdir bu ev. Evin fasadını görürsüz. Həyətində xüsusi sistem mövcuddur. Həyətini daha genişsiz təqdim edək. Baxın, gördüyünüz bu hissə hamısı evin həyətinə daxildir. Evin həyətində əlavə bir ev də tikmək mümkündür. Həmçinin bağ kimi də istifadə eləyə bilərsiniz. Əkin işləri üçün. Bu istiqamətdən sizə həyətini təqdim edəcək. Geniş bir həyəti var, özünüz də görürsüz. 4 sotda yerləşir ev, 4 sot torpaq arasında tikilib yani. heyətinə 2 maşın yerləşə bilər. Evin zirzəmsi mövcuddur. Gecə işıqlandırmaları var həmçinin. Yerdən 5 daş kürsülüdür. Çox təcili olaraq satışa çıxarılıb, bir daha qeyd edək və endirimdədir. Yaxınlıqda 205 nömrəli məktəb yerləşir. Qalxaq evə və evin içərisini də sizə təqdim edək. Hazırda evin dəhlizindəyik, dəyərli izləyicilər. Bütün otaxlara giriş dəhlizdəndir. Dəhlizə daxil olduqda sağ tərəfdə ilk otaq, yataq, üzr istəyirəm, qonaq otağıdır. Qonaq otağı işıqlıdır ki pəncərəsi, varif pəncərələri evin həyətinə açılır. Geniş bir qonaq otağı var. Kombi xətləri gördüyünüz kimi çəkilib hazırdır. Evdə su, qaz, işıq daimidir. İstilik sistemi kombidir. Ev Binəqədi qəsəbəsi, hərbi komissarlığın yaxınlığında yerləşir. Gəldik yenidən dəhlizə. Dəhlizə qayıtdıqda və dəhlizdə irəllədikdə sol tərəfdə mətbəx yerləşir. Mətbəx də həmçinin işıqlıdır. Pəncərəsi də o, mətbəxdə pəncərəsi həmçinin evin həyətinə açılır. Təmirlə əlaqədar bəzi detallar qalıb. Onlar da müştəriyə təhvil verildikdə tam hazır şəkildə yığışdırılaraq təhvil veriləcək. Qaydaq dəhlizə. Dəhlizə qayıtdıqda mətbəxın yanında və e, dəhlizin baş tərəfində 1-ci yataq otağı yerləşir. Belə bir yataq otağı var. Qayıdaq yerdən dəhlizə və 1-ci yataq otağının yanında 2-ci yataq otağı yerləşir. Elə bir geniş yataq otağı var 2-ci yataq otağının və işıqlıdır. Pəncərəsi evin ıı, belə deyək, arxa tərəfinə yenə, yəni evin həyət hissəsinə düşən yerə açılır. Çox gözəl bir evdir. Əlavə bir evlə tikmək olar həyatında və ya bağ kimi də istifadə edə bilərsiniz həyətini. Və son olaraq evin sanitar qovşağımız sizə təqdim edir. Qeyd edək ki, evin sanitar qovşağının qapısı gözgüllü qapıdır. Evin sanitar qovşağı da Hav havalandırması mövcuddur. Aksessuarlar quraşdırılmayır. Müştərimizin istəyinə uyğun olaraq quraşdırılaraq təhvil veriləcək. Bir daha qeyd edirəm, binəqədi qəsəbəsi hərbi komissarlığın yaxınlığında yerləşir bu ev. Yaxınlıqda mətbəx dayanacaq e, mövcuddur. Ehtiyaclı olan bütün yaşayış obyektlərinə yaxın bir ərazidədir. Yola yaxın həmçinin. Yaxınlığında 205 saylı məktəb yerləşir. Sənədləri bələdiyyə sənədi və qeydiyyat oğlu ilədir. Evə qeydiyyata düşə bilərsiz. Sənədləşdirmə notariusda notarial qaydada aparılır. Qiyməti endirimlə 68.000 manata bu ev satışa çıxarılır həyət ilə bir yerdə. Real alıcılara qiymətdə endirim də olacaq. 68.000 manata 4 sotluq bir torpaq ərazisini həqiqətən yenə yəni, sərfəli bir qiymətdir. Mənim fikrimizdə təbii ki. Satıcı ilə əlaqə saxlamaq istəsəniz, videomuzun sol tərəfdə aşağı küncündəki nömrələrlə əlaqə saxlaya və sizi maraqlandıran suallara cavab əldə edə bilərsiniz. Həmçinin evi gəlib yerində də görə bilərsiniz. Siz də əmlakınızın reklamını əmlak saytında, Facebook və Instagram səhifələrində və həmçinin YouTube kanalında yerləşdirmək istəsəniz, videomuzun sol yuxarı küncündəki nömrə ilə əlaqə saxlayaraq ə həm məlumat əldə edə bilərsiniz reklam barədə, həm də sifarişinizi verə bilərsiniz. Videomuzu bəyənməyə, rəy bildirməyə, kanal yeni bir kanalımıza abunə olaraq yeni videolardan xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi unutmayın. Növbəti satış videolarımızda görüşmə ümidi ilə, haləlik